Ya Rab bizi bu Mahi Ramazan'a bağışla. Ya Rab bizi bu Mahi Ramazan'a bağışla. Affeyle Huda, ayeyi Kur'an'a bağışla. And verrik ilahi seni peygambere hatir. Müminler emiri Şah-ı Merdan'a bağışla. Zehra-i Betul hakkına hatir bize rahmet. Lütfeyle bizi Xeyret-i Nisvan'a bağışla. Mevla Hasan'ın hakkına hatir ey ilahi. Bu can-ı zelili o aziz can'a bağışla. Bir xeyli günah sahibiyik, affi qələm çək, Zəhra balası Şah-ı Şəhidana bağışla. Bir razı niyaz idi ilahi kərəm eylə, beyhəqqi imam sahibi dövrana bağışla. Eşq ilə Rəşad etdi dua istədi səndən, Ya Rəbb bizi bu Mahi Ramazana bağışla, Ya Rəbb bizi bu Mahi Ramazana bağışla. Əli Şahi biladır bilməyən bilsin. Əli Şahi biladır bilməyən bilsin. Əli Kani səxadır bilməyən bilsin. Əli Mehru vəfadır bilməyən bilsin. Əli Nuri ziyadır bilməyən bilsin. Əli Cani Peyyəmbər ağlı bir kəsdir. Əli Sirri Xudadır bilməyən bilsin. Əli Şəmsi Züha Bürzi imamətdir, Əmir Əl-Möminin Şahi vilayətdir, Əli bir lütfüdür həqdən inayətdir, Əlinin hüsnünə baxmaq ibadətdir. Rəsulallah buyurdu ümmətə Mövla, Əli Əl-Mürtəzadır bilməyən bilsin. Əli Allah evində gəldi dünyaya, Əli Allah evində gəldi dünyaya, Əli Allah evindən getdi üqbaya, Əli bir tacıdır ziverdi zəhraya, Əmini Cəbrəil ərz etdi tahaya, Əlin qaldırdı Mövlanın, Rəsulallah, Vəsiyyəl Mustafadır bilməyən bilsin. Əli olmazdısa bir mömin olmazdı, Nə bu aləm, nə ins ilə cin olmazdı, Əlisiz bir duaya amin olmazdı, Əlisiz İslam olmazdı, din olmazdı, Əlinin ismi ilə din olub kamil, bu həqdən bir ətadır, bilməyən bilsin. Əli möminlərin yari dilarası, Əli möminlərin rahi təvəllası, Əlisiz bu cəhanın yoxdur mənası, kimin Mövla Əli tək olsa Mövlası, əgər bir kəs Əliyə aşina olsa, Xudaya aşinadır, bilməyən bilsin. Əli dinin sütunu Şah-ı Mərdandır, Əmir Əl-Möminin əsrarı Qurandır, Əli bir müqtədadır, sirri yəzdandır, Əli fəvqəlbəşərdir, kamil insandır, Əli beş kimsədən bir kimsədir, yəni Əli Ali əbadır, bilməyən bilsin. Qələm yazdı Əlinin ehtiramindən, Qələm yazdı Əlinin ehtiramindən, Vilayət Şahinin Ali məqamindən, Xəbərdar olsa bir kəs həq kəlamindən, Yazar məzlumların məzlum imamindən, Rəşad şükr eylə məddahi, Əli sənsən, Bu bir zövqi səfadır, bilməyən bilsin, Bu bir zövqi səfadır, bilməyən bilsin. Sağ olun.